Fermerlərə bitkiçilik sahəsində subsidiya ödənişləri davam edir. Əkin subsidiyasının 25% nağd formada, 75% isə nağdsız formada mineral gübrə, biohumus, pestisid, sertifikatlı toxum və tinq alınmasına sərf edilə bilər. Əkin subsidiyası fermerlərin istehsal vasitələrinin alınması ilə bağlı xərclərinin bir hissəsini kompensasiya edir. Əkin əmsallarının artırılması fermerlərin istehsal vasitələrinin alınması ilə bağlı xərclərinin əkin subsidiyası hesabına daha böyük hissəsini qarşılayır. Və bununla da dizel yanacağının qiymətinin artmasından yaranan əlavə xərclərini kompensasiya etməyə imkan verəcək. Buğdaya görə artıq 20 hektara qədər olan hissəsinə deməli 240 manatdan ibarət olaraq subsidiya veriləcəkdir. Amma 20 hektardan yuxarı olan hissəyə isə 180 manat olaraq hər hektara görə subsidiya veriləcəkdir. Tutaq ki, misal üçün, fermerin 50 hektar yeri var. 20 hektara qədər hesablanacaq da 240 manatdan subsidiya və 20 hektardan sonra qalan 30 hektara isə 180 manatdan hesablanacaqdır. Amma arpaya isə buğdadan fərqli olaraq istər 1 hektar əkdi, istər 100 hektar əkdi fermer bir mənalı olaraq 180 manat deməli kompensasiya, subsidiya ödəniləcəkdir. Bugün